Gəncədə Səməd Vurğun küçəsində güllələ hadisəsi baş verib. 29 yaşlı Gəncə şəhər sakini Sənan Qurmadov naməlum şəxs tərəfindən odlu silahdan açılan atəş nəticəsində qarnından ağır yaralıb. Yaralı yaxınlıqdakı şəxslərin köməyi ilə Gəncə şəhər təcili tibbi yardım xəstəxanasına çatdırılıb. Xəstəxanadan verilən məlumata görə cərrahiyyə şöbəsinə yerləşdirilən və dərhal əməliyyat etdirilən yaralı Sənan Qurbanovun vəziyyəti ağır olaraq qalır. Gəncə şəhər baş polis idarəsi hadisəni törədənin şəxsiyyətinin müəyyənləşdirilməsi və saxlanılaraq istintaqa cəlb edilməsi istiqamətində əməliyyat axtarış tədbirlərini davam etdirir.